Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Əvvəlcədən kanalımıza dəstək olub abunə olanlara, videoları izləyib bəyənənlərə öz təşəkkürümü bildirirəm. Bugün evdə olan ərzaqlarla, asan üsulla, tortdan seçilməyən, çox dadlı, yumşaq pambıq kimi şirniyyatı hazırlayırıq. Şirniyyatı hətta ilk dəfə şirniyyat pişirmək istəyənlər belə asanlıqla pişirib hazırlaya biləcəkdir. Keksi hazırlamaq üçün 3 ədəd yumurtanın üzərinə 1 stəkan şəkər əlavə edib 3-5 dəqiqə çalırıq. Kütlənin həcmi artıb ağardıqda kütlənin üzərinə yarım stəkan duru yağ, bir dolu stəkan qatıq əlavə edib 1-2 dəqiqə çalırıq. Çox çalmağa ehtiyac yoxdur. Qatığı az yağlı, sadə xəmailədə əvəz etmək olar. Kütlə hazır olduqdan sonra ələyin içərisinə 2 dolu stəkan un, 1 paket vanil, 1 paket qabartma tozu əlavə edib ələkdən keçirdirik. Kütləyə unu çıxma teli ilə qarışdıracağıq. Mikser ilə unu qarışdırdıqda keks bərk alınar. Kütlənin içərisinə unu əlavə etdikdən sonra çıxma teli ilə yaxşı qarışdırırıq ki, un kütlənin içərisində tam həll olsun. Kütlə nə çox sıyıq, nə də çox qatı olmalı deyil. Xamaya bənzər qarışıq olmalıdır. Hazır kütlə çox sıyıq olarsa, içərisinə yenidən 1-2 xörək qaşığı un əlavə etmək olar. Kütlə gördüyünüz kimi hazırdır. Hazır kütləni 2 hissəyə ayırırıq. Bir hissəsinə 2 dolu xörək qaşığı kakao və 2 dolu xörək qaşığı duru yağ əlavə edib qarışdırıram. Kakaolu qarışığın içərisinə duru yağı ona görə əlavə edirik ki, kakao əlavə etdikdən sonra kütlə qatılaşır. İstədiyimiz sıyıqlığı əldə etmək üçün kütlənin içərisinə sonradan duru yağ və yaxud da 1-2 xörək qaşığı qatıq əlavə etmək olar. Gördüyünüz kimi kakaolu qarışıq da hazırdır. Kakaolu kütlə ilə ağ kütlə eyni qatılıqda olmalıdır. Hazır kütlələri soba listinə qaşıq-qaşıq əlavə edəcəyik. Soba listinə pişirmə kağızı sərmişik. Hazır kütlədən bu qaydada soba listinə əlavə edirik. Bütün xəmiri soba listinə əlavə etdikdən sonra boş qalan hissələrə də çox ehtiyatla qaşıq yardımı ilə xəmirdən yayırıq. Xəmirin daha gözəl görünməsi üçün üzərindən çöplə bu qaydada cızırıq. Hazır kütləni 180-200 dərəcəlik sobada pişirəcəyik. Mən 26 cm-lik soba listindən istifadə etdim. 24 cm-lik listədə bu kütləni pişirmək olar. Görürsünüz necə gözəl görünüşü var. Artıq gördüyünüz kimi keks hazırdır. Çox gözəl görünüşü var. Yumşaq keks alınıbdır. Keksi soba listindən çıxardıqdan sonra keksin üzərinə şokolad hazırlayacağıq. Bu keksi üzərinə şokolad əlavə etmədən də bu
Bu qaydada kəsib doğrayıb süfrəyə vermək olar. Keksin üzərinə şokolad hazırlamaq üçün bir paçka pletka şokolad və 10 qram kərə yağı götürmüşük. Su hamamında pletka şokoladı və kərə yağını qarışdıraraq əridirik. Şokolad tam əridikdən sonra şokoladın üzərinə bir stəkanın 1/3 qədər isti süd əlavə edib qarışdırırıq. Südün içərisində şokolad tam əll olduqdan sonra ocaqdan götürəcəyik. Bu şokoladın içərisinə südü əlavə etmədən də keksin üzərinə tökmək olar. Gördüyünüz kimi şokolad südün içərisində tam həll oldu. Bu qaydada olduqda ocaqdan götürürük. Keksin alt üzü daha düz olduğu üçün şokoladlı sousu keksin alt üzünə əlavə edirik. Sousu əlavə etməzdən öncə keksin üzərinə 4-5 xörək qaşığı mürəbbə suyu əlavə edib yaymaq lazımdır. Mürəbbə suyun ona görə əlavə edirik ki, həm gözəl dad verir, həm də ki, keks daha yumşaq olur. Əgər evdə mürəbbə suyu yoxdursa, mürəbbə suyun adi şəkərli siropla da əvəz edə bilərsiniz. Mürəbbə suyun yaydıqdan sonra keksin üzərinə isti glazuru əlavə edəcəyik. Glazurun ətrafa yayılmaması üçün gördüyünüz kimi keksi halqanın içərisinə yerləşdirmişəm. Glazuru keksin üzərinə hər tərəfinə yaydıqdan sonra yarım saat otaq temperaturunda saxlayırıq. Yarım saat keçdikdən sonra glazurun üzərindən zövqə görə kokos, xırda doğranmış qoz, fındıq əlavə etmək olar. Mən xırda doğranmış qozdan istifadə edirəm. Gördüyünüz kimi, asan üsulla, evdə olan ərzaqlarla tortdan seçilməyən tort dadında yup-yumuşaq şirniyyat hazırladıq. Şirniyyatın görünüşü kimi dadı da çox gözəl alındı. Hər kəsə bu üsulu sınamağı tövsiyə edirəm. Əgər videolarımızın davamını görmək istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olarkən zəng düyməsinə basmağı unutmayın. Əgər videolarımızı 3-4 dəqiqə izləyib, videoları bəyənsəniz, videoları sosial şəbəkələrdə paylaşsanız, kanalımıza dəstək olmuş olarsınız. Hazırlayacaq olanlara nuş olsun.